Vətəndaşların daşınmaz əmlak xidmətlərinə əlçatanlığı artırılır. Yeniliklərin tətbiqinə məqsəd şəffaflığın təmin edilməsidir. Bu il əmlak məsələləri dövlət xidməti tərəfindən daşınmaz əmlakın mövcudluğu barədə arayışın alınması elektron xidməti istifadəyə verilib. Yeni xidmət vasitəsilə artıq bütün şəxslər adına daşınmaz əmlakın olub-olmaması barədə arayışı əmlak məsələləri dövlət xidmətinin ərazi idarələrinə müraciət etməklə yanaşı elektron qaydada da əldə edir. Xidmət istifadəyə verildikdən sonra ümumilikdə adına daşınmaz əmlakın olub-olmaması barədə elektron formada 3054 arayış verilib. Həmçinin cari ilin 7 ay ərzində 168737 daşınmaz əmlakın dövlət qeydiyyatı aparılıb. Bu dövr ərzində qeydiyyata alınan ipoteka müqavilələrinin sayı ötən ilə nisbətən 55,3% artaraq 27190 olub. Yeniliklərin tətbiqi, xidmətlərin müasirləşdirilməsi daşınmaz əmlak hüquqlarının qeydiyyatına da ciddi təsir göstərir. 2021-ci ilin 7 aylı keçən ilin cari dövrünü müqayisə etsək, bu artımı rahatlıqla görmək olar. Artım tək daşınmaz əmlakların ilkin qeydiyyatında deyil, həm də əmlakların təkrar qeydiyyatında da şahid olunur. Ümumilikdə artım 30%-dən çox olmaqla, İlkin hüquqların qeydiyyatında 4,6%, təkrar hüquqların qeydiyyatında isə 44%-dir.